Salam uşaqlar, növbəti LMO testimizin izahlarına baxırıq. Birinci sual, deməli bizə verilib müəyyən hərf ardıcıllığı, biz onu sözə çeviririk. Burada olur boz, mavi, qırmızı. Bunlar nədir uşaqlar? Rəngdir. Yəni doğru cavab burada B variantıdır ki, orada rəng sözü düzəlir. A-da akula, rəssam, rejissor, bu da bəstəkar. Əlbəttə ki, akula heyvan adıdır, o birilər sənətdir. Yəni ona görə doğru cavab A variantıdır. Digərləri peşə adı idi. Anaqramı həll edərək fərqli söz seçim. İspanak, şorba, kabab, dolma. Fərqli olan ispanaqdır. Bu bitkidir, digərləri yeməkdir. Burada palıd, çinar, küknar, bunlar ağaclardır. Bu da kəpənək, gövdə, yarpaq. Burada kəpənək artıqdır. Bu canlıdır, digərləri, daha doğrusu bu heyvandır, digərləri ağacın müəyyən hissələridir. Anaqramı həll edərək fərqli söz. Burada nə yaranır? Deməli, gitara, qarmon, nağara, bu musiqi. Musiqidir də fərqli olan. Gitara, qarmon, nağara, digəri musiqi. Bəli, anaqramı həll edərək fərqli söz seçirik yenə də. Türkiyə, Fransa, pələng, bu da İspaniya. Baxın bir də İspaniya, bəli. Deməli, burada pələng sözü əlbəttə ki, artıqdır. Digərləri ölkələrdir. Sentyabr, noyabr, avqust bu çərşənbə həftənin günüdür, digəri aylardır. 7, 8, 9 bunlar rəqəmdir. Rəqəm hardadır? A variantında rəqəm düzəlir. İngilis, türk, ispan, Azər bu səhvdir. Verilən sözlər arasında deməli inəkdən süd əldə edilir, süddən də qatıq. Variantlarda da ağacdan taxta əldə edilir, taxtadan da stul düzəldilir. Yəni doğru cavab C variantıdır. Afrika, Avropa, Amerika bunlar qitələrdir. Burada qayçı sözü düzəlir. Yəni yanlış olan B-dir. Növbəti test deməli Xəzər tarixi və coğrafi baxımdan dənizdir. Gitara da musiqi alətidir. Ona görə alətdir doğru cavab. Televizor, texnika, kondisioner, soyuducu. Burada texnika sözü ümumidir, digərləri isə adlardır müəyyən əşyalara verilən. Texnika ümumidir. Bakı şəhərdir, riyaziyyat elmdir. Burada dəmir, ilan, timsah, qurbağa, dəmir sözü əlbəttə ki, artıqdır. Yəqin ki, başa düşürsünüz də, bunlar heyvanlardır. Dəmir sözü artıqdır burada. Nə düzəlir? Kitab düzəlir burada. Burada xurma, üzüm, şaftalı. Əlbəttə kitab artıqdır. Burada nə düzəlir? Ərik, soğal, çiyələk. Bunlar meyvədir də uşaqlar. Meyvə olacaq cavab. Sonra qorxu, vahimə, vahimə, sonra həyəcan, həyəcan. Burada isə nədir? Kirpi olar, kirpi. B variantıdır, bəli. Növbəti lalə, yasəmən, bənövşə. Buradan da əncir sözü düzəlir. Doğru cavab. Digərləri çiçəklərin növləridir. Əncir qeyd elədik. Qum səhrada olur, yosun dənizdə olur. Yer planetdir, feyxua meyvədir. Sonra futbol, basketbol, voleybol. Bu da stadion. Bunlar növləridir idmanın. Bu stadion artıqdır. Burada gecənin tərsi gündüz, getməyin tərsi gəlmək. Bu qədər.